Husilər İsrailin baş naziri Binyamin Netanyahu'nun Amerika Birləşmiş Ştatlarından geri dönüşü zamanı Ben Gurion havalimanını vurduqlarını iddia edirlər. Bu barədə məlumatı qiyamçıların nümayəndəsi Telegram kanalında yayıb. Havalimanı Netanyahu'nun qayıdışı zamanı vuruldu deyə məlumatda qeyd edilib. Bundan əvvəl Husilər Qırmızı Dənizdə Amerika Birləşmiş Ştatları gəmilərinə hücum etdiklərini bildiriblər. Onların 3 Amerika esminezini ballistik raketlərlə vurduqları dəqiqləşdirilib.